Golanews.com saytı xəbər verir ki, Əfqanistanın Helmand və Nangarhar əyalətlərində iki ayrı bombalı hücumda 6 nəfər dünyasını dəyişib. Mətbuata danışan Helmand valisinin sözçüsü Ömər Zuvaq Helmandın Laşkarqah şəhərində bir evdə qoyulan bombanın partlanması nəticəsində 4 uşağın öldüyünü söyləyib. Digər tərəfdən Nangarhar qubernatorluğunun sözçüsü Ataullah Hoqiani Nangarharın Lalpur məhaləndəki Sərbənd kəndində Alim Mevlevi Şeydayinin avtomobilinə yerləşdirilən bombanın partladıldığını qeyd edib. Hücumda Şeydayinin və oğlu Bunun öldüyünü ifadə edən Hoqiyani iki nəfərin yaralandığını deyib. Hələlik hərəkət hücumla bağlı məsuliyyəti heç bir qruplaşma öz üzərinə götürməyib.